Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Bloger Mehman Hüseynov prezidentə müraciət etdi. Avropa Birliyi və Dünya Bankı Azərbaycana 2 milyard 78 milyon avro ayırdı. AŞBA-nın daimi prezidenti seçildi. 60 ölkənin dövlət başçıları Davos forumunda bir araya gəldilər. Həbsdə olan bloger Mehman Hüseynov Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. O müraciətində prezidentdən işinin düzgün araşdırılmasına göstəriş verilməsini xahiş edib. Həbsdə olan bloger Mehman Hüseynov Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Yanvarın 20-sində imzalanmış müraciətdə deyilir: Hörmətli cənab prezident, mən Mehman Hüseynov 2 ilə yaxındır ki, cəza çəkirəm. Bu müddət ərzində cəza çəkmə müəssisəsinin əməkdaşları ilə aramda hər hansı xoşa gəlməz hadisə olmayıb. Həmişə çalışmışam rejimə əməl edim. Lakin keçən il 26 dekabrda cəza çəkdiyim müəssisədə insident baş verdi və bu hadisəyə görə mən günahlandırılmışam. Hadisə barədə geniş yazıb vaxtınızı almaq istəməzdim. Sadəcə onu demək istərdim ki, baş vermiş hadisədə mənim günahım yoxdur. Mən həbsxana əməkdaşına vurmamışam. 2 mart tarixində mənim cəzamın vaxtı bitir. Mən bu tarixi çox gözləmişəm. Təzədən məhkum olunmaq, yeni cəza almaq istəmirəm. Mən əvvəllər də dediyim kimi, kiminsə hərəkətinə görə məsuliyyət daşımıram. Amma kiminsə mənim vəziyyətimdən özü üçün istifadə etməsini də istəmərəm. Məni yalnız bir şey maraqlandırır – azadlığa çıxmaq. Mənə yeni cəza verilsə, bu tək qalmış 70 yaşlı atam üçün də böyük zərbə olacaq. Onun üçün məni bu vəziyyətdə görmək, tez-tez gəlib mənə baş çəkmək çox çətindir. Sizdən xahiş edirəm, araşdırmanın düzgün araşdırılmasına göstəriş verəsiniz. Sizin müdaxiləniz olsa, əminəm ki, mənim işim üzrə qərar ədalətli olacaq. Azərbaycan Prezidentinin hüquq mühafizə orqanları ilə iş və hərbi məsələlər üzrə köməkçisi Fuad Ələsgərov hazırda cəza çəkən Mehman Hüseynovun dövlət başçısı İlham Əliyevə müraciəti ilə bağlı açıqlama verib. Fuad Ələsgərov deyib ki, məhkum Mehman Hüseynov 2019-cu il yanvarın 20-sində Azərbaycan Prezidentinə müraciət edib. Müraciətində o, barəsində aparılan istintaqın obyektivliyinin təmin edilməsi və ədalətli qərar qəbul olunması üçün Azərbaycan Prezidentinin müdaxilə etməsini xahiş edib. Bundan öncə 2019-cu il yanvarın 18-də Mehman Hüseynovun məsələsi ilə əlaqədar bir qrup hüquq müdafiəçisi də Azərbaycan prezidentinə müraciət ünvanlayıb. Hüquq müdafiəçiləri baş vermiş insidentlə əlaqədar süni şəkildə ajotaj yaradıldığını, yalan məlumatların yayıldığını, yanlış ictimai rəy formalaşdırmağa cəhdlər edildiyini qeyd edib. Müraciətlər Azərbaycan Prezidentinin diqqətinə çatdırılıb və Prezident bu müraciətlərə dərhal reaksiya verib. Prezident məhkumun gənc olmasını, artıq 2 ilə yaxın cəza çəkdiyini, ailə vəziyyətini və atasının yaxşılı olduğunu nəzərə alaraq, Mehman Hüseynovun işində humanizm prinsipinin önə çəkilməsini, araşdırmanın obyektiv və ədalətli olması üçün qanunla nəzərdə tutulmuş bütün zəruri tədbirlərin görülməsini Azərbaycan Baş Prokuroruna tövsiyə edib. Eyni zamanda prezident hadisənin iştirakçılarını barışığa doğru addımlar atmağa dəvət edib. AŞBA-nın daimi prezidenti seçilib. Lilia Mori Paske AŞBA-nın yay sessiyası müddətində müvəqqəti prezident seçilmişdi və qış sessiyasında yeganə namizəd olduğu üçün seçkisiz bu vəzifəyə təyin edilib. Avropa Şurası Parlament Assambleyasının rəhbərliyi təşkilatın bugün başlayan qış sessiyasında yenidən təsdiq olunaraq tərkibi müəyyən olunub. Lilia Mori Paskiya AŞBA-nın yay sessiyası müddətində müvəqqəti prezident seçilmişdi və qış sessiyasında yeganə namizəd olduğu üçün seçkisiz bu vəzifəyə təyin edilib. 1956-cı ildə Cenevrədə anadan olan Lilian İsveçrənin Sosial Partiyasının üzvüdür. Qeyd edək ki, AŞBA-nın əvvəlki prezidenti Michele Nicoletti keçən ilin mart ayında İtaliya parlamentində növbəti seçkilər zamanı yenidən seçilə bilməməsi ilə əlaqədar AŞBA-nın rəhbərliyindən kənarlaşdırılıb. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin tərkibi də növbəti il üçün təsdiqlənib. Səməd Seyidov yenidən AŞBA-nın vitse-prezidenti seçilib.
Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin tərkibi növbəti il üçün təsdiqlənib. Nümayəndə heyətinin üzvü deputat Nagif Həmzəyev mətbuata bildirib ki, nümayəndə heyətinin rəhbəri Səməd Seyidov Aşbanın yenidən vitse-prezidenti seçilib. Azərbaycan nümayəndə heyətinin üzvləri deputatlar Rafael Hüseynov, Sabir Hacıyev, Gənira Paşayeva, Ülviya Ağayeva, Sevinç Fətəliyeva, Elşad Həsanov, Fazil Mustafa, Asim Mullazadə, Çingiz Gənizadə, Sahibə Qafarova və Nagif Həmzəyevdir. Qeyd edək ki, bugün Aşbanın qış sessiyası başlayıb və yanvarın 25-nə kimi davam edəcək. Avropa Birliyi Dünya Bankı ilə şərq tərəfdaşlığı ölkələrinin infrastruktur layihələri çərçivəsində təxminən 13 milyard avro ayırmaq haqqında qərar qəbul edib. Azərbaycanın payına düşən məbləğ isə 2 milyard 78 milyon avrodur. Avropa Birliyi Dünya Bankı ilə birgə şərq tərəfdaşlığı ölkələrinə infrastruktur layihələri çərçivəsində təxminən 13 milyard avro ayırmaq haqqında qərar qəbul edib. Bu vəsait sahəsində şərq tərəfdaşlığı ölkələrində 4800 kilometr yol, 6 liman və 11 logistik mərkəz tikilməsi planlaşdırılıb. Vəsait 2030-cu ilə qədər şərq tərəfdaşlığı layihəsi çərçivəsində olan 6 ölkəyə veriləcək. Layihə çərçivəsində ən az vəsaitin Ermənistana verilməsi nəzərdə tutulur. Belə ki, İrəvana 732 milyon avro ayrılıb ki, bu vəsaitin də 450 milyonu Şimal-Cənub magistralındakı Artaşaq-Aqaraq yolunun çəkilməsi üçün istifadə olunacaq. Ən böyük vəsaitin Ukraynaya 4 milyard 453 milyon avro və Gürcüstana 3 milyard avro ayrılması planlaşdırılıb. Tiflisə veriləcək vəsaitlə Zumaleti-Arqveti yolu, Rustavi-Qırmızı körpü yolundakı körpünün, Algeye-Sadaxlı yolunun, Sadaxlıdakı körpünün, Grigoleti-Kabuleti yolunun tikiləcəyi bildirilib. Layihə çərçivəsində 3-cü ən böyük vəsait Azərbaycana ayrılıb 2 milyard 78 milyon avro. İlkin mərhələdə 5 logistik mərkəzə, 369 milyon Ələt Azad İqtisadi Zonasına 410 milyon, Şimal-Cənub Dəmir yolunun telekommunikasiya və elektrikləşməsinə 328 milyon avro ayrılması nəzərdə tutulur. İmumilikdə 6 layihə üzrə magistral yol üçün 613 milyon, dəmir yol üçün 663 milyon, Logistik mərkəz üçün 802 milyon avro ayrılacaq. Digər ölkələr Belarusa 1 milyard avro, Moldova isə 917 milyon avronun verilməsi planlaşdırılır. Bakıda Babək prospektinə yolun çökməsi ilə bağlı Azərbaycan Dövlət Avtomobil Yollarının sözçüsü Anar Nəcəfli mətbuata açıqlama verib. Onun sözlərinə görə çökən yol əvvəllər neft tullantılarının ərazisi olub. Yol həmin neft tullantılarının üzərindən çəkildiyinə görə bu problem yaşanıb. Azərbaycan Dövlət Avtomobil Yollarının sözçüsü Anar Nəcəfli Baybək prospektində yolun çökməsi ilə bağlı mətbuata açıqlama verib. Onun sözlərinə görə bu yol əvvəllər neft tullantılarının ərazisi olub. Yol həmin neft tullantılarının üzərindən çəkildiyinə görə kiçik həcmli bir problem yaşanıb, yəni yolun yeni təmir olunmasının buna heç bir aidiyyəti yoxdur. Bu qabarmalar yolun kənarında da müşahidə olunur. Cəmi 2-3 kvadrat metrlik ərazidə bu hal yaşanıb və həmin ərazi qaşınaraq yenidən bərpa olunur. Bu səbəbdən yolun 200 metrlik hissəsi bağlanılıb, avtonəqliyyat vasitələrinin hərəkəti yardımçı yol vasitəsilə təmin edilib. Mətbuat katibinin sözlərinə görə, yolda təmir işləri axşam saatlarına kimi başa çatacaq. 20 yanvar faciəsinin 29-cu il dönümü zamanı şəhidləri ziyarətə gələn fiziki qüsurlu hərbçinin fotosu sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Fotoda əlil arabasında oturan hərbçinin iki polisin köməkliyi ilə pilləkənləri qaldırılması əks olunub. 20 yanvar faciəsinin 29-cu il dönümü zamanı şəhidləri ziyarətə gələn fiziki qüsurlu hərbiçinin polisin köməyi ilə pilləkənləri qaldırılması fotosu sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Sosial şəbəkə istifadəçiləri paylaşım zamanı fotoya qəhrəman polislərimiz qürur yerimiz şərhini verərək, digərləri ərazidə fiziki məhdudiyyətli şəxslər üçün pandusların olmamasına diqqət çəkərək, qürurlanmaq yox, utanmaq lazımdır, yazıblar. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin mətbuat xidmətinin rəhbəri İsrafil Kərimov mətbuata bildirib ki, sonuncu təmir zamanı bu kimi məsələlər nəzərə alınıb.
Bakı Şəhər Mənzil Kommunal Təsərrüfat Departamentindən verilən məlumata görə, sonuncu dəfə Şəhidlər Xiyabanında əsaslı təmir işləri yekunlaşdıqdan sonra fiziki məhdudiyyətli vətəndaşların Şəhidlər Xiyabanını rahat şəkildə ziyarətini təmin etmək, eskalator və əlil arabalarının yuxarı qaldırılması üçün xüsusi lift quraşdırılıb. Əlil şəxslər həmin eskalator vasitəsilə yuxarı qaldırılır, onunla da aşağı düşülür. İsrafil Kərimov qeyd edib ki, eskalator və lift xiyabanda sonuncu qəbirlər olan hissədə quraşdırılıb. 20 yanvar Ümumxalq Hüzün günündə Milli Şuranın tərəfdarlarının Şəhidlər Xiyabanını ziyarəti zamanı 20-dən çox fəal saxlanılıb. AXCP-dən bildiriblər ki, artıq saxlanılan şəxslərdən bir neçəsi məhkəmə qarşısına çıxarılıb və inzibati qaydada həbs olunub. 20 yanvar Ümumxalq Hüzün günündə Milli Şuranın tərəfdarlarının Şəhidlər Xiyabanının ziyarəti zamanı 20-dən çox fəal saxlanılıb. AXCP-dən bildiriblər ki, bu partiyanın fəalları Ramin Əhmədov, Amil Məmmədzadə, Həsənli Baxşəliyev, bitərəf fəal İlqar Quliyev, İsrafil Ələkbərzadə, Coşxun Cəfər və adını dəqiqləşdirə bilmədikləri daha bir neçə fəal bugün Yasamal rayon məhkəməsinə aparılıb. Məhkəmə Həsənli Baxşəliyeva 10 sutka, Ramin Əhmədova 22 sutka, İsrafil Ələkbərzadə 21 sutka inzibati həbs verib. Amil Məmmədzadəni 200 manat cərimə ediblər. AXCP-nin digər fəalı Ayaz Məhərrəmov Suraxanı rayon məhkəməsinə, Tofiq Məmmədov isə Nəsimi rayon məhkəməsinə aparılıb. Davos Ümumdünya İqtisadi Forumu İsveçrənin eyni adlı şəhərində işinə başlayıb. Sammitdə 110 ölkədən 3000-dən çox nümayəndə iştirak edəcək. 60-dan artıq ölkənin başçısı, o cümlədən Azərbaycan Prezidenti İlham Əliyev də forumun işinə qatılacaq. 60 ölkənin dövlət başçısı Davos forumunda toplaşır. Sammitdə 110 ölkədən 3000-dən çox nümayəndə iştirak edəcək. 60-dan artıq ölkənin başçısı, o cümlədən Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistan baş naziri Nikol Paşinyan, Yaponiyanın baş naziri Sinzo Abe, Almaniya kansleri Angela Merkel, Braziliya prezidenti Jair Bolsonaro, İtaliya baş naziri Giuseppe Conte, İspaniyanın baş naziri Pedro Sanchez və digərləri forumda çıxış edəcəklər. ABŞ lideri Donald Trump, Böyük Britaniya baş naziri Theresa May və Fransa prezidenti Emmanuel Macron ölkə daxili problemlərə görə Davosa gələ bilməyəcəklər. Bundan başqa BMT, NATO, Dünya Bankı və s. qlobal strukturların rəhbərliyi də iqtisadi forumda təmsil olunacaqlar. Bugün olan xəbərlər bu qədər. Sağ olun.